Aprilin 14-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lend AZ-a verilən məlumata görə Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə ara bir yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz ara bir güclənən cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 9-13, isti gündüz 20-25 istil olacaq. Atmosfer təzyiqi 755 sivə sütunundan 759 sivə sütununa yüksələcək. Nisbi tutubət 65-75 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə araribir yağıntılı olacağı gözlənilir. Əsasən şimal və qərb rayonlarında intensiv olacağı, çimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Səhər qərb rayonlarından başlayaraq yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə araribir duman olacaq. Mülayim qəlb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 6-11 istid, gündüz 16-21 istid. Dağlarda gecə 2-3 dək istid, gündüz 3-7 istid olacaq.